Zığda yerləşən zeytun bağlarında baş verən qanunsuzluqlar və özbaşınalıqlar barədə geniş bir araşdırmanın anonsunu vermişdik. Bundan qabaqki videoda bildirdik ki, zığda yerləşən zeytun bağları Abşeron Zeytun Məhdud Məsuliyyətli Cəmiyyətinin istifadəsində idi və hazırda ərazi Paşa Holding tərəfindən alınıb. Onu da qeyd etdi ki, Abşeron Zeytun Məhdud Məsuliyyətli Cəmiyyət də Gilan Holding şirkətlər qrupuna aiddir. Gilan Holding zığ şosesinin kənarında yerləşən bu bağın Paşa Holding tərəfindən alınacağını əvvəldən bildiyi üçün ağacları və ərazini məhv etmək istiqamətində fəaliyyət göstərib. İndi təqdim edəcəyimiz materialda isə adı çəkilən bağda baş verənləri detallı şəkildə sizin nəzərinizə çatdıracağıq. Vergilər Nazirliyinin rəsmi sənədlərinə görə Abşeron Zeytun Məhdud Məsuliyyətli Cəmiyyət 2005-ci ilin fevral ayının 16-sında dövlət qeydiyyatına alınıb. Reyestr məlumatlarında şirkətin hüquqi ünvanı Bakı şəhəri, Nəsimi rayonu, Azərbaycan küçəsi 38 saylı evin 18 saylı mənzili göstərilib. Şirkətin qanuni təmsilçisi Hüseynov Asif İdrisoğludur. Ancaq faktiki olaraq şirkətə rəhbərlik edən şəxs direktor Piriyev Bəhruz Bağmanoğlu olub. Həmçinin Bəhruz Piriyevin doğma qardaşı mərhum Bağır Piriyev də bu şirkətin sahə rəisi vəzifəsində çalışıb. Məlumatlı şəxslərin və şirkət əməkdaşlarının sözlərinə görə, Bağır Piriyev işə təyin olunan gündən öz işinə vicdanla yanaşaraq bağın hər bir qarşını qorumağa səy göstərib. Doğma qardaşının hamının gözü qarşısında bağa vurduğu ziyanları etiraz edib. Bunu mərhumun hələ sağ vaxtında özünün apardığı, bugünə qədər də heç kəsin məhəl qoymadığı video çəkilişlərdən də görmək olar. Bağır Piriyev sahə rəisi təyin edildiyi gün dəfələrlə şirkət rəhbərliyinə, Gilan Holdinga, hətta Kəmaləddin, Tale, Nicat Heydərovlara, Mehriban xanım Əliyevaya bağda baş verən özbaşınalıqlar barədə yazılı müraciət edərək bağdakı real vəziyyəti əks etdirən video roliklar da göndərib. Bugünə qədər heç kəsin məhəl qoymadığı video kadrlar isə əslində böyük və mütəşəkkil bir dəstənin törətdiyi cinayətlərdən xəbər verildi. Şəhərlik, həmin ərazidir. Ağaçları çardırlar ve burada taşları sürüp o vaxt biz buranı 2006-cı ildə məntəqə kimi yer tikmək istəyirdi, icazə vermədilər. Amma 2008-ci ildə həzər hasara alıb, kimlərsə tərəfindən zəhd oldu. Ərazi bazasında zeytun ağaçları bir-bir çağırırlar. Məhz belə məsuliyyətli və vicdanlı fəaliyyətinə görə Piriyev Bağır 2 dəfə cərrahiyyə əməliyyatına düşəcək qədər stres yaşayıb. Bir dəfə beyin krizi keçirib, dəfələrlə dırnaqarası naməlum şəxslər tərəfindən döyülərək xəsarətlər alıb, polisə, məhkəmələrə düşməyə məcbur qalıb. Onu qeyd edim ki, adı çəkilən şəxslər Fövqəladə Hallar Nazirliyinin Bakı Regional İdarəsinin rəisi Boris Piriyevin doğma qardaşlarıdır. Hətta məlumatlı şəxslərin bildirdiyinə görə Boris Piriyevin fövqəli nazir Kəmaləddin Heydərovun yaxın dostu və qrup yoldaşı olması faktoru şirkətin bu ailəyə etibar olunmasında xüsusi rol oynayıb. Ailənin bildirdiyinə görə Bağır Piriyev həmişə bizə obodə əmanət tapşırıblar. Bu bağı qoruya bilməsək, həm də qardaşımız Borisi pis vəziyyətə sala bilərik deyərək öz işində xüsusi canfəşanlıq göstərib. Bax, bu ağaçda dik idi. Normal yanmışdı. Dik idi ya. Aha, və bunu da kim kəsməyib? Bunu kim kəsib? Hə? Bir də keçib, bir də qonadım daha gəlib düşüb bura. Bunlar niyə belə eləyir? Abalana qurban olum, ha? Bu daşları gəbayana verir, gəbayana verir ki... Bu kime verir? Mən nə bilim kim edir? Muşluq, muşluq deyin adı. Ha, o da başqa kim var? Bu yeri o zanət edib de, ha? Orada da ağaç vardı. Ağaç kəsmişdilər. Sonra yandırmışdılar. Kökü qaldı. Təzə mən deyəndə sonra torpaqladılar. Yenə bir iki yer atdılar. Onun altında kök var. Gəl bir də lapatka ilə qazım. O ağaç da doğrudur. Təsadüfi deyildi ki, onun yazdığı bütün məktublar bu cümlə ilə bitirdi. Dostuna və işinə qarşı haqsızlıq, xəyanət edən şəxs dövlətinə, millətinə, xalqına və torpağına xəyanət edir. Nəticədə 2019-cu ilin 29-30 sentyabr tarixlərində ölkənin Kəmaləddin Heydərova məxsus olduğu bildirilən aparıcı saytları başda olmaqla media belə bir xəbər yayır. Xətai rayonunda döyülən şəxs xəstəxanada ölüb. Yazılan xəbərlərdə bildirilirdi. Xətai rayonu Telnov küçəsi 18,
Ev 152-də qeydiyyatda olan 1968-ci il təvəllüdlü Priyev Bağır Bağman oğlu Zığ şosesində Zeytun bağlarında tanımadığı şəxs tərəfindən döyülüb. O ağır kəllə beyin travması alaraq 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Bağır Priyev müayinə olunan vaxt infarkt keçirərək ölüb. Qeyd edək ki, Bağır Priyev Abşeron Zeytun məhdud məsuliyyətli cəmiyyətin sahə rəisi idi. O iş başında olarkən döyülüb. Faktla bağlı Xətai rayon polis idarəsində araşdırma aparılır. Bəzi saytlar isə döyülənin 2 nəfər olduğunu yazırdı. Hətta mərhumun qardaşı oğlu Filman Priyev saytlara tanımadıqları şəxslər tərəfindən döyüldüklərini deyirdi. Bəs əslində nə baş verib?